Fransalı aktyor Claude Brasier vəfat edib. Bigaz xəbər verir ki, bu haqda aktyorun ailəsi məlumat verib. Onlar 84 yaşında dünyasını dəyişən Claude'un yeni növ koronavirustan ölmədiyini deyiblər. Aktyor atası Pierre Brasion'un yanında dəfin ediləcək. Qeyd edək ki, Claude bugünə qədər 2 dəfə Fransanın Oscar'ı hesabı edilən Sezar mükafatına layiq görülüb. 60 illik kariyerasında 110'dan çox ekran işində rol alıb. Eyes, Vion, Faye, Pres, Not Nov, Kampinik kimi filmlərdə yadda qalan obrazlar yaradıb.